Yezid İmam Hüseyni öldürənlərə nə üçün cəza vermədi? Ne için Yezid, Ömer bin Sa'di, Ubeydullah bin Ziyadı, Şumar ibn Zülcavşəni və s. Onları cəzalandırmadı. Yezidin Hüseyin qatilləri neynədi, neynəmədi. Onu yox, ondan qabağı gedək. Məsələn, Əli bin Əbi Talib, Osmanlı qatilləri heç eləmədi. Elə Muaviyyənin də tələbi bu idi. Və bu səbəb oldu Şamın ayrılmağı xilafətdən. Bu səbəb oldu Siffin döyüşü baş verdi. Görsənir ki, o vaxtki vəziyyət biraz fərqli idi yanaşma. Çünki bilirsiniz, fitnə olanda biz görürük ki, fitnəni qızışdırmırdılar. Fitnəni yatsıdırırdılar. Ola bilən müəyyən vaxtdan sonra gözləyirdilər ki, vəziyyət sakitləşəndən sonra bəzi məsələləri həll eləməyə. Çünki özünüz təsəvvür edin də, məsələn, Ömer bin Sa'd və ya Ubeydullah bin Ziyad, onlardan biri validir, Kufənin valisi. Və Kufə də bu hadisədən sonra daha da qızışır. Və təbii ki, ola bilsin onları cəzalandırmaq fitnəni daha da böyüməyinə səbəb ola bilərdi. Necə ki, Əli bin Əbi Talib radiyallahu anh, Umar bin Xattamın qaynatası, Osmanın qatillərinin heç toxumadı, fitnə böyüyəcəkdi. Çünki həm o vaxtı, həm bu vaxtı onlar qəbilələrdən ibarət idi. Biraz qəbilələrə yanaşma başqadır ərəblərdə. Yəni, bunu göstərir ki, fitnə böyüyəcəkdi. Ola bilsin ən böyük səbəblərdən biri budur.